Bu gün sizə TikTokda saxta jeton hiləsindən danışacağam, amma videonu mütləq sonuna qədər izləyin və hansı saytdan edildiyini detallı şəkildə sizə göstərəcəm. Onu göstərməmişdən əvvəl ilk növbədə biz öz TikTok hesabımıza gəlirik və burada bir-iki ayar var, onları etməliyik. Bu arada bu videomu bəyənən, kanalıma abunə olan və istifadəçi adını şərh qisminə yazan ilk 5 nəfərə 1000 TikTok jetonu hədiyyə edəcəm. Bunun üçün sizdən TikTok hesabınızın şifrəsi tələb olunmur. Bir proqram, uygulama yükləməyə də ehtiyac yoxdur. Boş yerə öz telefonunuza virus keçirtməyin. Ayarlar bölümünə gəlirik. Buradan yenidən ayarlar və gizliliyə gəlirik. Gizliliyə gəlirik və buradan hesabımızı hər kəsə açıq şəkildə edirik. Bu şəkildə göstərilir oxla. Siz də bu şəkildə edin. Ondan sonra biz TikTok hesabımıza gəlirik və istifadəçi adımızın üstə iki dəfə klikləyib kopyalayırıq. Kopyaladıqdan sonra biz Google'a gəlirik və axtarma yerinə takipçi.com yazıb bu sayta giriş edirik. Diqqətli bir şəkildə və düzgün yazın. Ən aşağı gəlirik, giriş etdikdən sonra burada görəcəksiniz bütün hilələr var. Yəni bunlar pulsuz xidmətlərdir. Siz də yararlana bilərsiniz. Burada TikTok hilələrinə gəlirik. Burada TikTokun bir sıra pulsuz xidmətləri mövcuddur. Biz jeton hiləsinə gəlirik və açılan yerə, istifadəçi adı yazılan yerə öz istifadəçi adımızı yazırıq. Buradan miqdarı seçirik. Azərbaycan serverini seçirik və göndər düyməsinə